Salam dostlar, necəsiz? İnşallah yaxşısınız. Biz de bu yağış olmasa daha da yaxşı olardı, ama yaxşıyıq. Görürsünüz, dünənki təmizliyimdən sonra inanırsınız ki, deyə bilərəm ki, gecədən mi, belə də axşam idi, hələ tam gecə deyildi, başladı və səhərə kimi hələ də yağır, saat 11-ə qalır, hələ də dayanmır. Heç məktəbə belə necə gedəcəyi özüm də bilmirəm. Uff, dəhşət. Belə vəziyyət budur. Bu pəncərəni bir tərəfdən də sevinirəm yumadığıma. Düzdür, bura yağış həmişə elə yağır ki, çox da çırpır pəncərə. Şüşə çirklənmir, amma nə qədəm olmuyor. Biraz baxın, buradan vurub. Bunlar indi yağış görək, qismət olacaq, nə vaxtsa dayansa. Belə yağış kəsmir ki, görürsünüz, o tutuzundan qalx göyə belə. O yağışdandır. Görək, bu yağışdır neysə. Kəssəm, pəncərəni də yaram. Allah yəqin ki, mənə möhlət veribmiş, yağdırmırmış ki, mən təmizliyimi edeyim. Həqiqətən də belə havada heç təmizliyə nasib deyil. Amma dünən çox yaxşı idi hava. Nə külək yox idi, nə soyuq yox idi. Günəş elə də olmasa da yaxşı idi hava. Riski dəyişildi. Burada ömür boyu belədir hava. Riski. Poçta gəlmişəm, neçə gündür bir pasılkan var idi, yadımdan çıxıdı gəlb götürmək. Onu gəldim götürməyə. Atılmışam, növbə gözləyirəm. Kompüterdə növbə sağlayan qızı ilə hıçqıraq tutubdu. Kompüter xarabdır nədir? Neçə dəfə gəldim, neçə ayda elə danışır. Düzətmirlər. Gəldim, evə çıxdım. Bu günləri əslində özümə istirahət günü elan eləmişdim. Amma yenə bir şeylər ağlama gəldi. Bu kompot bağlamışdım. Bu il bu potukalarda. Hardasın içdəndir? 4-5 dənəsi boşalıb. Dün elə birin boşaldığında dedib çəkdim, dedim. Bunların içine indi sliva cavalı sezonunda hələ bitməyim. Dedim onlardan eləyim, kompot bağlayayım. İçilir də, həqiqətən həm az tutur, amma həm də rahatdır da. Götürdün, aha bir də həllik. Dün axşam istədilər, sok istədi Aysel. Yox idi, onu getdim, gətirdim. Bir də həllik içildi, qutardı. Düzdür, az tutsa da yenə dediyim kimi, ən azından vardı. İndi sliva aldım. Uzun kimi açım ora qoyun qurusun. O kaylarda qurusun. Ayağını deyilib gətirəcəm. Aldıqlarımı unutmuşam. Hazıram günüm nə almışam? Ənzir almışam dənəsi. Burada dənə ilə satılır belə ənzirlər. Bu 40 rubl idi. Haradasa 1 manat bir dənəsi. Sliv aldım, bir dənə alma aldım, 1 kilo alma aldım. İkisini bir yerdə qatıb. Bir tərəfdən fikirləşəm ki, bunların içinə girməyəcək. Doğru 2 bölüb slivanı da açsam. Geri almaları da lap balca-balca doğrayamadam. Elə eləyərəm. Məsələn, fikirləşirəm ki, qazana doldurum. Qaynadım, sonra doldurum bəncə. Nəsə, bunlar geçsin. Bu düyüdən aldım, bu da sultan düyüsüdür. Amma bu paketlərdə belə, bu kronkalarda olanlardandır. Satan tərifləyirdi, deyirdi, yaxşı deyirdi. Anda almamışdım, indi aldım. Haradasa 570-dir, 600, nəsinə yadına çıxdı. Qiymət yaddan çıxdı. Hə. Ay da, bu nə bu? Ay Allah, bunlar iğuruşka satılır. Bunu qalq beləsinə haradasa bu qədər razmerlə təsəvvür edirdim. Bu şariklərdim, bu günlər tort hazırlayırdım, silikon qonşudan almışdım qablarını, silikon qabları. Ay, ən böyük şariki mənə qız verdiyi şarik boyda fikirləşdim ki, o qədərdir. Belə razmerlərdə getdikcə balacalaşır.
Dəhşət. Belə yapışqandı ki. Bircə damcı əlim boyda. Mən bunu bu qədər təsəvvür eləyirdim. Bildiz də dedi, şokoladlı şariklər hazırlamaq üçün belə glazuru. Çox balacadır bu. Çox həddindən artıq. Atımı yiyorsun da. Bir dənə sizdə başqa şeydir. Onu göstərməyəcəm. Bunu da Velvresdən zakaz eləmişdim. Unutmuşdum, tamamilə unutmuşdum zakazımı. Girdim təsadüfən nəyisə axtarırdım Velvresdən. Bir də baxdım ki, yazıb ki, zakazın gəlib. Belə beli rezini şalvar deyə bilərəm, spartivini mi deyim. Çox nazik, əslində yaya yaxşıdır. Belə rahat bir şeydir. Şölə bir yerə də geyinə bilərəm. Yəni, evdə də geyinə bilərəm. Bu qədər. Meyvəmi yudum qoydum. Qazanda da su qoydum. Patokaları qoyacam, qaynasın. Qarantin. İstəyirəm. Kompotumu hazırlaya-hazırlaya bir canlı yayım açam yeni kanalımda. Burada söhbət eləyə-eləyə kompotu hazırlayım. Hələ də yeni kanala abunə olmayanlar varsa, Lamiyənin günlüyü yeni kanalına abunə ola bilərlər. Orada açacağım, topluluğumda paylaşa bilmirəm. Yəni canlı açdığım müddət, o vaxtı canlı yayımı topluluqda paylaşa bilmirəm. Bu kanaldan keçid eləyə bilmirəm o birisi kanala. Ona görə də sadəcə yeni kanalıma abunə olanların xəbəri olur canlı yayımdan. Ayan gətirib mən fix price-ə. Yavaşla tökür. Git, git, nə? Oy, mən bulanırım havada. Neçən dəfədir, bir dəfə ayan məktəbə aparmışam, bir dəfə poçta getmişəm, yəni Orxan aparıb, amma qayıtmaq özüm qayıtmışam, bir dəfə ayanı geyib gətmişəm, indi Aysel gerim gətirəm. Həm qaranlıqdır, həm də yağış tökür, gerim gətirəm. Qarınla gerim qız qraqdır, gerim qız qraqdır, qəçəsən qarib deyilir, mən deyəm belə təsələsəyim. Salansan kayıt gələrəm yanına, deyək siz test eləmişsiniz, deyək yox. Deyək, onda sən qalda bilirsən. Deyək, ötəm, içində belə deyək olar ki, Çaylıq söndürəsiniz, bax, bir qaynadır. Seyir gətirdim, dondum, dəhşət yağış yağır, hər yer su. Ayaqlarıma maşınlar suyu vurdu, bütün həm qutqam dəmi idi. Uşu qollarım üşüyürdü. Neçə dəfə çıxıb gəldiyimə qutqam uşu islanmışdı. Tam evdə uşu çatdırıb quruya bilmirdi. Ayaqlarım bütün su içində, ayaqqabımın içində kimi su olmuşdu. Dondum da, bir də həni dondum. İndi istəyirəm gəldəsə, yəni çay dəmək önləri. Ancaq çay içirəm, hələ ayağını gətirdim. Gətirəndən sonra bir yaşlı çay içdim, o da qaynayıramadım. Normal öz çayımızı bir dəni dəmləyim, oturum, içim. Kaputları da bayaq bağladım. Canlı yaş. Yemək var əslində, Aysel, amma o daşıraqdan gəlir. Kompotlarımı hazırladım, bağladım belə, canlı açmışdım, canlı da olu-olu bağladım deyə, sizin xəbəriniz olmadı. Meyvələrindən də artıq qaldı, yeyilər. Qızlar, təmizliyimə göz dəydi, ya özüm nəzərlədən özümü, ya da göz dəydi. Burada Aysin bayaqları özünə daşıraq hazırlayırdı, şüşə qalb, partladı. Təsəvvür eləyən onun o sarı, sulu, rəngli, o yalqı yeməli su oradan axdı bütün bu şıqafların içinə. Qaşıq vilka qablarının hamısını ki, yuyub qəşək yığmışdım, onların içinə kimi doldu. Oralar bayaqdan təmizləyirəm. Şıqafımı da özüm düzətdim, gözdürdüm ki, Orxan gəlsin, bağlasın. Dedim, özüm eləyim görüm. Elə bir şeydə burada şurubları açdım, təzəsini bağladım. Qəşək rahat da örtülür məncə. Yaxşıdır. Normal yer. Əlimizdən hər iş gəlir. Ayan, yəni tarixdə ilk ənciri qaşıqla yeyir. Baxın, öyrənin. Gördüm qaşıqla yedin, tez çəkimsən. Səndən də nələr çıxmadı.
Görürsün, bəncir buralara ən yüksək yetişir, bu toxumundan. Ne güzel ayağın. Sen ne ağılına, ne fikirəşsən onunla edirsən. İki de qabıqlı ayağın, 40 rubl pul vermişim bir dənəsində. İçini yersən, qıraqlar qalır. Hamısını ye, valla kötüyünə kimi ye. Pul vermişik. Neyse.